Əs-səlamu aleykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah-u Teala günümüzü xeyirli, bərəkətli eləsin. Uca Allah-u Teala dualarımızı qəbul eləsin. Uca Allah-u Teala rəhmətini bizlərdən əksi etməsin. Gözəl bir söz oxudum. Əzamu ədviyyətil qulub. Qəliblərin ən əzəmətli dərmanı. İzə kənət xibəlu sülət beynəkə və beynə Allah məqtu'a. Əgər Allahla sənin aranda bağlılıq kəsilibsə, və əlini səmaya qaldırırsan, dua edirsən, amma qəlbin sənin də deyilsə və həyatında sıxlıq, darlıq hiss edirsənsə və hüzün içərisində, sıxıntı içərisində batırsansa, bil ki, sənin qəlbin Allahdan uzaqlaşıb, bu qəlbdə xəstəlik var. Çünki qəlbi xəstəlik bədən xəstəliyindən daha çətindir. Bədən xəstəliyi müalicə olunar, həkimə gedərsən, amma qəlbi xəstəlik isə gizlidir. Çox zaman insan bunu bilmir. Və qəlbi xəstəliyin müalicəsi, hansı ki, Allah təala Quran-ı Kərimdə buyurur, Yə eyyuhənnəs, ey insanlar, qad cəətkum məvizətun min Rabbikum, Rəbbinizdən sizə öyüd nəsiyyət gəldi, və şifəun li məfis sudur, qəlblərinizdə, sinələrinizdə, yəni ürəklərinizdə şəfa gəldi, və hudan və rəhmətun lil müminin, hidayət və möminlər üçün rəhmətdir. Əlbəttə ki, bu nədir? Quran-ı Kərim. Allah da Yunus surəsi 57-ci ayda buyurur. Ona görə də ən gözəl o qəlbi xəstəliyin müalicəsi nədir? Əlbəttə ki, Qurani Kərim. Baxın, Peyğəmbərimiz Həsən buyurur ki, Mə əsab əhədun qattun həmmun vələ həzənun. Əgər sizdən birinə hüzün, sıxıntı, üzülmək baş verərsə və belə deyərsə, Allahumma inni əbdükə və bni əbdik və bni əmətik. Allahım, mən sənin qulunam, qulunun quluyam. Nasiyyəti biyədik. Kəkliyim sənin əlindədir. Madin fiyyü hükmik. Sənin hökmün mənim barəndə verdiyin hökmün keçərlidir. Adlun fiyyü qadauk. Sənin mənim barəndə yazdığın ədalətlidir. Əsəlükə bi kulli ismun huvə lək. Sənin bütün adlarınla istəyirəm. Sən meytə bihi nəfsək. O ad ki, sən özünü adlandırdın və yaxud öz kitabında indirdin o ad. Və yaxud da ki, yaratdığın məxluqatlardan birinə öyrətdiyin adlar, yalnız ki, Peyğəmbər s.ə.v. yəni öyrətdiyin adlar. Əv istəfərtə bi fi ilmil qaybi indək və ya öz dərgahında gizli saxladığın adların, elə adlar var ki, Allah dərgahında bizə bildirməyib. Bütün bu adlarınla səndən istəyirəm. Ən təcəl Qur'an rabbi əqalbi, Qur'an-ı kəlmi qəlbimin baharı ilə, qəlbimin nuru ilə, hüzünlərimin aradan qalxması üçün səbəb ilə. Allah təala deyir, bu duanı edərsə də Allah təala onun sıxıntısını aradan qaldırar, sıxıntı əvəzinə ona sevinc verər. Düşün, bir insanın qəlbindən sıxıntı, hüzün ancaq nə ilə qalxar? Əlbəttə ki, Quran-ı Kərimlə. Quran-ı Kərim insanların qəlbinin paklanması üçün ən böyük səbəbdir, ən böyük paklıq, ən böyük müalicədir. Ona görə də bu duanı etmək və Quran-ı Kərimə sarılmaq. Elə bir kitabdır ki, qəliblər ondan doymaz. Əlbəttə ki, pak qəliblər. Necə ki, Həzrət Osman buyurur, Vallahi ləv tahurat qulubuna, Allah and olsun ki, qəliblərimiz pak olsa deyir, Mən şəbiət min kiləmi Rabbinə, min kələmi Rabbinə, Rəbbimizin kələmindandır, o qəliblərimizdir, doymazdır. Əgər qəlbin deyir, pak deyilsə, Quran-ı Kərim sənə çox təsir etməyəcək. Allah da Quran-ı Kərimdə buyurur və bizi Allah təala bu sifətlərdən qorusun. Səasrifə ən əyəti əllədin yətəkəbbəruna fil ardı bi qeyril haqq. Yer üzərində haqsız yerə təkəbbürlü göstərənləri onları deyir, ayətlərimdən uzaq tutacağım. Onlar Quran-ı Kərimdən faydalanmazlar. İnnə cəalnə alə qulubihim əkinnətən. Biz onların qəlblərinə örtüy verdik. Allah da Quran-ı Kərimdə buyurur. Yəni, qəlbi ilə Allah arasında məsafə var. Qəlbi Allaha bağlı ola bilmir. Onu gördü, Həsən Əl-Basrın gözəl bir sözü var. Təfəqqədül hələvətə fi sələsət əşyə. Üç şeydə rahatlıq, ləzzət axtarın. Qəlbi rahatlıq. Namazda, zikirdə, Quran-ı Kərim oxumaqda. Fə in vəcəddüm, əgər bu üçündə ləzzət tapırsınızsa, nə gözəl. Və illə fəələmu ənnəl bəbə muğlaq. Əgər bu üç şeydə ləzzət tapmırsınızsa, bilin ki, üzünüzə artıq qapı bağlanıb. Onu görə də Quran-ı Kərim oxuyanda həm imanın artır, həm qəlbin təmizlənir, həm qəlbinə şəfa enir, rəhmət enir. Çünki Quran-ı Kərim oxumaq özü özlüyündə insandan nə qədər xəstəliklər uzaqlaşdırır, nə qədər ağır xəstəliklər səndən uzaqlaşır, amma sənin xəbərin yoxdur. Ona görə də Quran-ı Kərimə bağlanmaq lazımdır. Quran-ı Kərim oxumaq,
gecə, gündüz, əsasən gecələr Quran-ı Kərimdə oxumağa da gözəl bir şeydir. Yəni, gecə, gündüz, nə vaxt imkanı var nədir? Quran-ı Kərim oxu. Əgər gözəl müalicə olmaq istəyirsənsə, qəlbindəki o sərtliyi aparmaq istəyirsənsə, Quran-ı Kərim oxumamışdan əvvəl, qəlbində Quran-ı Kərimə qarşı böyük bir hörmət olsun, əzəmət olsun qəlbindəki, bu Rəbbimin kəlamıdır, Rəbbim mənə bu kəlamları Peyğəmbər vasitəsilə göndərib ki, mən bundan faydalanıb. Çünki Quran-ı Kərim nədir? Rəhmanın sevgisini qazanmaq üçün yoldur. Baxın, nə deyir Peyğəmbər misalsam? Mən sərrahu ən yuhibb Allah və Rasuləhu. Kim istəyirsə ki, Allah və Rasulü onu sevsin, fəliyəqra fil mushaf, Quran oxusun. Hədis səhidir. Yəni, Quran-ı Kərimdən açsın Quran-ı Kərim oxusun. Quran-ı Kərim oxuma həmçinin insanı fitnədən qoruyar. Əgər sən fitnədən qorxursansa, şəhvət fitnəsi, zina fitnəsi, şək şübhələr zamanımızda çox yayılıb, deməli sən Rəhmanın qoruması altında olmalısan. Bu da əlbəttə ki, Qurandan payı olanlar üçündür. Necə ki, Peyğəmbərimiz buyurur, sallallahu aleyhi və səlləm, Əhlül Quran, hum əhlullah və xassatihi. Quran əhli, onlar Allahın əhli və xüsusi qoruması altındadır. Yəni, Allah da özünə nisbət edir əhl söz. Nəyə görə? Yəni, o qədər önəm verdikləri üçün Quran əhlində. Həmçinin Quran-ı Kərim səni insanlar içərisində paklığa aparacaq, insanlar içərisində gözəlliklə, əxlaqla sevinəcəksən. Əgər həqiqətən də əxlaqla, gözəlliklə, yaxşı əməllərindən sən seçilmək istəyirsənsə, xeyrukum mən təalləməl Qur'anı muəlləməhu, buyurur Peyğəmbərimiz, sizin ən xeyriniz Quran-ı Kərimi öyrənəndir və öyrədəndir. Əgər sən bu dünyada rüfəti vəl-izzi bil-Qur'an, uca olmaq, izzətli olmaq istəyirsənsə, ancaq bu da Quran-ı Kərimləndir, Quran-ı Kərimə bağlı olmaqlandır. O zaman ki, insan sıxıntı içərisindədir, zəlillik içərisindədir, bilsin ki, ancaq o Quran-ı Kərimlə ucala bilər. Necə ki, buyurur hədis-i şərifdə Peyğəmbərimiz, İnna Allah yərfə' bihədəl kitəb əqvamən, Allah tala bu kitabdan bəzi qövmləri ucaldır, bəzilərini isə alçaldar. Ucaldır o kəsləri ki, əlbəttə ki, Quran-ı Kərimə bağlıdırlar. Kim Quran-ı Kərimi gözəl oxuyur, Quran-ı Kərimi düşünür, mənalarına əməl edir, mənalarına əməl edir, buna deyirlər ki, ət-tədəbbür, tədəbbür edilərsə, əlbəttə ki, buna deyirlər ki, izzət. Fə innə ləhu məişətən dankə və nəhşurhu yəvmən qiyaməti əmə. Amma kəsdər ki, Quran-ı Kərim önəm verməz, onu düşünməz, Qurandan uzaqlaşar, onun üçün bir sıx həyat verərik, qiyamət günü də onu deyir, Allah tələ buyurur ki, kör gətirərik. Yəni ki, bu dünyada bəsirəti kör olduğu üçün ahirətdə də kör olar. Həmçin Quran-ı Kərim tariqukə ilə sələti billə, Allaha bağlılıq üçün yoldur. Ey o kəs ki, Allaha bağlılığı kəsilib. Qəlbi Allaha bağlı deyil. Baxın, Peyğəmbərimiz nə deyir s.ə.v. Əbşiru, müjdəliyirəm sizi. Fə innə hədəl Qur'anə tarafu biyədillə. Bu Quran-ı Kərim bir tərəfi Allah dəryahında, bir tərəfi sizin əlinizdədir. Fə təməssəku bihi, yəni ona bağlı olun. Fə innəkum lən təhliku وَلَنْ تَضِلُّوا بَعْدَهُ أَبَدًا Siz bu Quran-ı Kərimdə heç zaman həlak olmazsınız, heç zaman zərərətə düşməzsiniz. Yəni, o Quran-ı Kərimə sarılsanız, Quran-ı Kərimi oxusanız və Quran-ı Kərimi əməl etsəniz. Həmçün Quran-ı Kərim nədir? Sənə dağlar qədər həsənətdir. Səni savablara qovuşduracaq. Baxın, nə deyir? İqra'ul Qur'anə. Quran-ı Kərimi oxuyun, Peyğəmbər s.ə.v. buyurur. فَإِنَّكُمْ تُعَجُّرُونَ عَلَيْهِ Siz bu Quran-ı Kərimi oxumağa görə savab qazanmışsınız. Əmə inə lə əqulu əlif ləhəm mim. Hətta deyir Quran-ı Kərimdə o gəlir ki, əlif ləhəm mim surələrin başında hərfun. O özü deyir, bir, o əlif ləhəm mim tək-tək gəlmir hərflər. Onun bir dənəsi belə nədir? 10 savabdır. Yəni, Quran-ı Kərimdən hər hansı birin oxumağın nədir? 10 savab qazanırsan. Həqiqətən də, necə ki, həmçin Quran-ı Kərim oxumaq, o kəs ki, Quran-ı Kərimi oxuyur, öyrədir, hər hərfinə görə nədir, savab qazıyır, mən savab qazanır. Mən əlmə əyyətə min kitəbilə əzəvəcəllə, kim deyir Quran-ı Allahın kitabından bir hərf öyrənərsə, kənə ləhu thəvəbuhə mətuliyyət. Hər oxuduğa görə ona görə savab qazanır. Həmçin qiyamət günü səni sıxıntıdan qurtaracaq bu Quran-ı Kərim oxumağın, bağlı olmağın, o sıxıntı ki, insanlar qiyamət günü gələcəklər, qiyamətin dəhşəti məhşərdə. O zaman Quran-ı Kərimə bağlı olanlar o sıxıntıdan qutaracaqlar.
Necə ki deyir ki, hədis şərtdə Peyğəmbərimiz s.ə.v. yəci sahibəl Qur'an, Qur'an-ı Kerim sahibi qiyamət günü gələcək və deyəcək ki, Allah təala buyuracaq ki, onun başına ən gözəl bir tac qoyun, kəram tac, kəramət tacı. Deyəcək ki, ey Rəbbim, sonra deyəcək Allah təala onu bəziyin. Allah təala sonra deyir, Rabbi arzu anhu. Rəbbim deyəcək, mən ondan razıyam, ondan razı qalındı. Və sonra deyəcək, iqra və varqa, oxu və ucal. Və yəzdədü bi kulli ayətin həsənə. Hər hərfinə görə, hər ayəyə görə onun savabları artacaqdır və qiyamət günü də insana şəfaətçi olacaqdır. Allah təala bizləri Quran-ı Kərim oxuyub əməl edənlərdən eləsin. Allah təala bizləri qəlbimizi Quran-ı Kərimə bağlı eləsin. Allah təala bizləri Qurandan uzaq düşürməsin. Amin.